Bugün kanalımızda asan üsulla ləzzətli badımcan salatının leçosunun hazırlama qaydası olacaq. Salatı hazırlamaq üçün lazım olan tərəvəzləri əvvəlcədən təmiz yumuşam. Badımcanı bu qaydada ara sıra qabığını soyuram. Sonra iri doğrayıram. Xırda doğramağa ehtiyac yoxdur. Adi soyuq suyun içərisinə duz əlavə edirəm. Badımcanı duzlu suda ən azı yarım saat saxlayıram ki, acılığı çıxsın. Sonra badımcanları axar suda təmiz yuyuram. İçərisinə para acı biber əlavə edəcəm. Qeyd edim ki, acını çox sevirsinizsə artıra bilərsiniz. Yaşıl və qırmızı biberləri də iri doğrayıram. Əvvəlcədən qabığını soyduğum 3 ədəd kökü də doğrayıram. Pomidorun özək hissəsini çıxardıb bir neçə yerə böldükdən sonra qabıqlı şəkildə ət çəkən maşından çəkəcəm. Altı 7 diş sarımsağı da bıçaqla doğrayıram. Sarımsaq miqdarını zövqə görə artırıb azaltmaq olar. 4 ədəd iri soğanı da samanvari şəkildə doğrayıram. Qazanın içərisinə stəkanın başından 2-3 barmaq əskik duru yağ, doğranmış soğanı əlavə edirəm. Qazanı ocağa yerləşdirib 2-3 dəqiqə ərzində qarışdıraraq soğanı biraz bişirirəm. İçərisinə doğranmış kök əlavə edirəm. Soğanı qovurub qızartmaq olmaz. Rəngi biraz dəyişdikdə, biraz soğan ölüşüdükdə içərisinə digər ərzaqları əlavə edirəm. Təmiz yuduğum badımcanı, doğranmış biberləri, sarımsağı və ət maşından çəkdiyim pomidoru əlavə edirəm. Taxta qaşıq yardımı ilə qarışdırıram. İçərisinə 1 çay qaşığı qara dənəvər istiot, 6-7 ədəd dəfnə yarpağı əlavə edirəm. İlk 15-20 dəqiqə ərzində qazanın qapağını örtürəm. Hərdən qarışdırıram ki, hər tərəfi eyni qaydada pişsin. On 15-20 dəqiqə keçdikdən sonra qapağı açıram. İçərisinə 2 yemək qaşığı şəkər, 1 yemək qaşığı yarım da duz əlavə edirəm. Qeyd edim ki, duzun miqdarı az olarsa sonradan artıra bilərsiniz. Bişənə yaxın içərisinə 2 yemək qaşığı sirkə, 1 dəstə də doğranmış cəfər əlavə edirəm. Qazanda ərzaqların tam yarısı qaldıqda salat hazır olur. Görürsünüz, artıq hazırdır. Kənarda su qaynadıram. İçərisində bankaları steril edəcəm. Bankanı 1-2 dəqiqə qaynatdıqdan sonra sudan götürürəm. İsti bankaların içərisinə isti hazırladığım leçonu, salata yığacam. Qapaqlar mütləq təzə olmalıdır. Bağlamazdan öncə isti suya salıb sonradan bağlayın. Möhkəm bağlandığından, içərisinə hava keçmədiyindən əmin olmaq lazımdır. Daha etibarlı qalması üçün üzərindən bu cür lent keçirdirəm. Adi fen yardımı ilə lenti asanlıqla bağlamaq olur. Bankaları tərs çevirib axşamdan səhərəcən üzərin qalın adyalla örtürəm. Leçoları yaxşı olar ki, sərin yerdə saxlayasınız. Sərin yerdə uzun müddətli qışa saxlamaq olur. Görürsünüz, çox gözəl alınıb. Dadına söz ola bilməz. Həqiqətən də mükəmməl bir dadı var. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videom sizlər üçün faydalı oldusa izləyərkən bəyənməyi, kanalımıza abunə deyilsinizsə abunə olmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.